Hamınızı salamlayıram. Bu gün karamelli pirog hazırlayacağıq. Bunun üçün bizə 2 stəkan yarım un lazımdır, ələnmiş. 2 stəkan pesox lazımdır. 2 çay qaşığı qabartma tozu, 2 vanil, duz və 4 yumurta. 400 qram xama lazımdır. Üstünə soğuz kimi hazırlayıb tökəcəyik. Bunun üçün bizə lazımdır karofka konfetləri 400 qram. Deməli 100 qram yağ lazımdır.